Moskvada Azərbaycanın Rusiyadakı səfirliyi önündə xalqımızın qanlı tarixinin xüsusi səhifəsi olan Xocalı soyqırımının 29-cu il dönümü ilə əlaqədar xatirə guşəsi yaradılıb. Xocalıda erməni terrorunun qurbanı olan şəhidlərin xatirəsi Rusiyalı azərbaycanlılar tərəfindən ehtiramla anıldı. Azərbaycan Rusiyadakı səfiri Polad Bülbüloğlu, diaspor təşkilatının nümayəndələri, tələbələr səfirlik önünə gələrək xatirə guşəsini ziyarət edib, Xocalıda qətlə yetirilən soydaşlarımızın xatirəsini yad etdilər. 26 fevralə произошла ужасная трагедия, действительно. Fevralın 26-sında dəhşətli faciə baş vermişdi. Hər kəs o insanların yerində ola bilərdi. Bugünsə biz bura gəldik ki, soyqırımda faciəvi şəkildə qətlə yetirilən insanların xatirəsini yad edək. Bugün bura gəlmə məqsədimiz Azərbaycana qarşı, Azərbaycan xalqına qarşı törədilmiş faciəni matəm günü yada salmaqdır. Və bir də əsas məqsədimiz unutmamaqdır belə faciələri və gənclərə, gələcək bir nəslimizə ötürmək. Мы молодёжь, мы должны помнить об этом, и мы должны каждый год собираться здесь. Biz gənclər olaraq bu faciəni unutmamalıyıq. Hər il bura yığışaraq onları yad etməliyik. Bu barədə danışmalı və 613 nəfərin xatirəsini yad etməliyik. Onlardan kimi həmin gün məktəbə hazırlaşırdı, kimi sadəcə yaşamaq istəyirdi. 26 fevral isə onlar üçün son gün oldu. Но это был их последний день, 26 февраля. Xocalı faciəsi barədə məlumatların, fotoşəkillərin əks olunduğu xatirə guşəsi gün ərzində Rusiyada yaşayan azərbaycanlılar və xaricilər üçün soyqırım qurbanlarının anım yeri oldu. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.